ABŞ Prezidenti Donald Trump hakkında ölüm haberleri yayılan Koreya Halk Demokratik Respublikası'nın lideri Kim Chen'in ictimaiyyət arasında çıxmasına münasibət bildirib. Bir Qaz Qafqaz İnfo'ya istinadən xəbər verir ki, Ağ Ev rəhbəri Twitter'da onun sağ-salamat olduğunu görməyimə şəxsən çox şad oldum, yazıb. Hatırladık ki, Kim Chen'in 20 günlük fasilədən sonra ilk defa mayın 1-də Sunchon Kübrə Zavodunun açılışında görüntülənib.